Məşəd Şəmili göndərdilər o dünyaya. Kimi? Məşəd Kəmili? Bəli, Məşəd Şəmili. Niyə durursan? Nəyi gözləyirsən? Gözləyirsən ki, gəlib yaxalasınlar. Ondan sonra ayılasan? Onun günahı nə idi? Heç nə. Biraz malqarası, yarım ilxatı vardı. Adını qoydular qulaq. Hə? Qulaq, qulaqlayıb göndərdilər o dünyaya. Dünən Köhnətəpədə qırmızı ulduzlar güllələdilər. Gəldim səni xəbərdar edeyim. İndi növbə sənindir, ay Kərbəlayı. Mənə əl qaldıran hələ anadan olmayıb. O getdiyim Kərbəla haqqı, onların kökünü kəsərəm.